Selam, hoş gördük her birinizi. Bugünlerim ben çok güzel, rengi kıpkırmızı, kurumayan nar mürebbesi hazırlayacağım. Hazırlamaya geçmeden önce kanalıma desteği için abone olup beğenmeyi ve videolarımı sonradan izleyip yakınlarınızla paylaşmayı unutmayın. İndi ise geçecek hazırlanmasına. Hazırlamak için ben önceden narı deneledim. Denelerini temizleyip yuyup kurutmuşam. Benim yuyup kuruttuğum narın denesi 1 kilogram yarımdır. Nar denelerini geniş bir leğenin içerisinde pişireceğim. Pişireceğim leğenin içerisine narın yarı hissesini əlavə edirəm. Üzerine 1 kilogram şeker tozu əlavə edirəm. Şeker tozuyla nar dənələrinin hər tərəfini bağladıqdan sonra 2-3 saat dinləndirəcəm. Gözlədirəm ki, şirəsi çıxsın deyə. 2-3 saat keçdikdən sonra narın üzərinə yarım armud stəkanla biraz az su əlavə edirəm, soyuq su. Suyu əlavə etdikdən sonra 2-3 dəqiqə gözləyirəm ki, şəkər tozunun hər tərəfi islansın deyə. İslandıqdan sonra ləyəni sirkələyərək şəkər tozunu yaxşıca isladıram hər tərəfini. Şəkər tozu yaxşı islandıqdan sonra ocağın gür xodunda pişməyə qoyuram. Mürəbbə qaynadıqca qarışdırmaq lazımdır ki, hər tərəfi pişsin deyə narların, yəni əzilməyindən qorxmayın. Qaynadıqca üzərinə yığılan çöpüyü götürmək lazımdır. Artıq mürəbbəmin üzərində iri-iri qabarcıqlar əmələ gəlir. Bu da o deməkdir ki, mürəbbəm artıq hazırdır. Üzərindəki bütün köpükləri yığıb bitirdikdən sonra bir nəlbəkin içərisinə mürəbbənin suyundan əlavə edib qatılıb-qatılmadığını yoxlayıram. Mürəbbənin suyu soyduqdan sonra bu formada xətt çəkirəm. Xətt çəkərkən xəttlər bitişmirsə, mürəbbəmiz artıq hazırdır. Qatılığı da yerindədir gördüyünüz kimi.
Ve budur, benim mürəbbəm artık hazırdır. Gördüğünüz kimi rengi mükemmel, qıpqırmızı, qurumayan nar mürəbbəsi hazırladım. Çok asandır, siz de hazırlayın. Hazırlayan herkese önceden nuş olsun deyirəm. Allah herkesin bağladığını ağız içine yemeyi nasip etsin. Ve kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq için abunə olup zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun ve videolarımı sonradan izləyin. Yaxınlarınızda paylaşmayı unutmayın. İzlediğiniz için teşekkür ederim. Gelen videolarda görüşmek ümidiyle. Helalik, sağ olun.